Salam, çox hörmətli və dəyərli VIP Maşdağı izləyicilərimiz. Bugün sizlərə Maşdağı qəsəbəsində Zabbat Maşdağı şossesinin üstündə, 2 sotun içində belə bir 4 otaqlı tanış edirəm. Dəyərli izləyicilərimiz, hal-hazırda gördüyünüz kimi evimizin həyət hissəsindəyik. Evimiz də tam təmirlidir, yerdən kürsülüdür. Evin alt hissəsi podvallandır. Evimizin önündə belə bir terası mövcuddur. Mətbəxdən birbaşa terasa keçid var. Həyətdə ümumi hissə göstərim belə. Dəyərli izləyicilərim, sizin keçirəm evin otaqlarına. Bura koridor hissəsidir. Onu qeyd edirəm ki, bütün otaqlar koridor daxil, hamısı laminatlandır. Sağda belə bir qonaq otağıdır. Belə bir dekor aboylarla TV stendinə qədər quraşdırılıb gördüyünüz kimi. Belə bir maraqlı bir şey alınıb. Buradan solda belə bir mətbəxdir. Burada belə bir yataq otağıdır, kiçik olan. Burada da böyük bir yataq otağıdır. Burada isə sonuncu yataq otağıdır. Evimizin demək bütün kommunallar daimidir, isti sistemi kombidir. Tam təmirli evdir. Sonunda isə bura evimizin sanitar qovşağıdır dəyərli izləyicilər. Tam hazır vəziyyətdədir. Qiyməti gəldikdə isə bax gördüyünüz bax bu evimizin qiyməti 95 min manat deyilir. Real alıcıya endirim var. Sənəddə paket kupçadır. Videomu burada bitirmək istəmirəm çünki evlər burada çoxdur. 95 minə o biri evlər də mövcuddur. İstəyirəm bir videoda hamısını sizi tanış edeyim. İçərisində keçməsəm belə həyətini çəkib göstərəcəm sizə inşallah. Burada belə bir sotun içində 4 otaqlı evimizdir. Qiyməti 95 min paket kupça hər bir ev. Bu evimizin terası yoxdur məsələn. Biraz içərisində fərqlilik var. Bura koridorudur. Burada belə bir mətbəxi. Bu evimizdə bir balaca işlər qalıb. Onlar da görünür. Burada kiçik bir yataq otağıdır. Bu tərəfdə qonaq otağıdır. TV stand burada mövcuddur. Keçirəm indi digər yataq otaqlarına. Burada belə bir yataq otağıdır, kiçik olan. Burada isə sonuncu böyük yataq otağıdır. Aboyları da falan hamısı çəkilib, xırda-xırış işləri qalıb. Onlar da tam təmir olunub təhvil veriləcək. Burası sanitar qovşağıdır, sanuzeldir. Qiymət də ki, paket kupça hər bir ev 95 min manat 4 otaqlı evlərdir. Keçirəm indi o biri evlərdən göstərim sizə. Ha, dəyərli izləyicilərimiz. Dəyərli izləyicilər, gördüyünüz kimi bu evimiz də eyni məhəllədədir. Sot olaraq da sotun içində tam təmirli evimizdir. İndi qalxıram evin otaqlarına. Son tamamlanma işlər gedir burada da. Çəkdiyim evlər bax bunlar idi. 4 otaqlı olaraq. Bu da 4 otaqlı evimizdir. İçərisində sağ tərəfdə belə bir mətbəxi. Burada belə bir qonaq otağı. Burada belə bir yataq otağıdır, kiçik olan. Burada isə digər belə bir yataq otağıdır. Bu isə kiçik olan sonuncu yataq otağıdır. Evimizdə hamısı, bütün evlər, tək bu ev yox, bütün evlər cüt daşlandı, fundamenti betonladı. Tikintisində keyfiyyətli materialdan istifadə olunub. Sanitar qovşağıdır gördüyünüz kimi dəyərli izləyicilər. Qiymət də bu 95 min manat deyilir. Real alıcıya endirim var. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi keçirib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.